hansısa şeylərim olub mənə sarsıdan misraların olub mənə, ta ki gözlənmədən rastıma çıxan misralar, azıb gedib rast gəldiyim misralar. Yəni mən şeiri başlayanda o yolları görmürdüm, o döngələri görmürdüm. Yəni o mənada mənim ən məni sevindirən və ən sevdiyim şeirlər haradasa məni azdıran şeirlərdir. Yəni mən gedib çıxmaq istədiyim yerə gedib çıxmadığım şeirlərdir. Yəni mən o sonduqları mənim özümə də qəribə gələn şeirlərdir. Elə şeirlərim var. Çoxu bəlkə də xatırlamır indi kim olduğum. Mənimsə yadımdan çıxmır haralardan qovulduğum. Yorulduğum xəmir təkcə məndə verdi bəhrə. Həyata qarşı dayanmışam mən ağac həyat dəhrə. Bir iki sətir yazıb içimi boşaldım dedim. Bir də baxdım alıb aparıb mən yenə ilham. Qəribə gedişatla üyüdür fikirləri beynim. Sətirlərə dönəndə çoxlarına olur məlhəm. Çətini başlamaqdır dişim üstündə dişimin. Səbəbi mənə hörmətin ustasıyam. Əlimi nəyə qoysam bəli-bəli, sevirəm tərifi. Tərif üçün çalışmaq bir hissəsi vərdişimin. Mənim üçün carmış olmaq asandı Tarantinodan. Ruh vermək üstündü məncə məsləhətdənsə. Heç kəs paltarlı doğulmayıbdı anadan. Fikirlər də bizimlə böyüyür, ölənlər də var nədənsə. Bu trek tutulmayan yumru, uğursuz zarafat. Fikirlərin gömdüyü saniyələrin qırğını. Ruhun məhsuludur, anlamasan çevirərsən. Sənin üçün söz yığını, mənim üçün his yığını. Bu trek tutulmayan yumur, uğursuz zarafat. Fikirlərin gömdüyü saniyələrin qırğını. Ruhun məhsuludur, anlamasan çevirərsən. Sənin üçün söz yığını, mənim üçün his yığını. Fikrim bitsə qoyaram nöqtə, bitməzsə üç nöqtə. Anlamağa çalışıram, kim kimə edirdikdə. Əllər yazır, fikirlər başqa yerdə. Bəlkə elə bu dağınıqlıq dayanır kökdə, hə? Sakit dur, bilirəm danışmırsan. Fikirlərinin səsi gəlir qulağıma, düşünmə. Məni çatdırmaq istədiyin yerdən oyana göndərmə. Çatanda xəbər elə, fikirlərindən düşünmə. Çətindir yaşamaq, hisslər burulğanında. Sovrub aparmasa yaxşıdır bizi nüvəyə. Tip batıram bu meyşət yarğanında. Gecələr pərvanə, gündüzlər güvəyəm. Və nə qədər çətinmiş dayanmaq ayaq üstə. Günü gündən suallar iti, bədən süst. Fikirlərim məndən daha ağıllıymış. Qoyası olsaz mənə yox, onlara qoyun büst. Bu trek tutulmayan yumur, uğursuz zarafat. Fikirlərin gömdüyü saniyələrin qırğını. Ruhun məhsuludur, anlamasan çevirərsən. Sənin üçün söz yığını, mənim üçün his yığını. Bu trek tutulmayan yumur, uğursuz zarafat. Fikirlərin gömdüyü saniyələrin qırğını. Ruhun məhsuludur, anlamasan çevirərsən. Sənin üçün söz yığını, mənim üçün his yığını. Çox pis yığılır, məndə onlar çox pis yığılır. Qalaq, qalaq. Ey, sən mənə müştirsən. Nöqtə qoya bilməyəcəm. Müştirsən məni. Sən elə bilirsən hər şey qutarır. Əslində isə hələ hər şey indi başlayır. Hey! Hazırsan? Getdik. Xatırlamır indi kim olduğum. Mənimsə yadımdan çıxmır aralardan qovulduğum. Yoğrulduğum xəmir təkcə məndə verdi bəhrə. Həyata qarşı dayanmışam mən ağac həyat dəhrə. Bir iki sətir yazıb içimi boşaldım dedim. Bir də baxdım alıb aparıb mən yenə ilham. Qəribə gedişat döyüdür fikirləri beynim. Sətirlərə dönəndə çoxlarına olur mələ. Çətini başlamaqdır dişim üstündə dişimin. Səbəbi mənə hörmətin
ustasıyam işimin. Əlimi nəyə qoysam bəli bəli sevirəm tərifi. Tərif üçün çalışmaq bir hissəsi dərdişimin. Mənim üçün çarmış olmaq asandı Tarantinadan. Ruh vermək üstündür məncə məsləhətdənsə. Heç kəs paltarlı doğulmayıb da anadan. Fikirlər də bizimlə böyür ölənlər də var mədəs. Bu trik tutulmayan yumur uğursuz zarafat. Fikirlərin gömdüyü saniyələrin qırğını. Ruhun məhsuludur anlamasın çevirərsin. Sən üçün söz yığını. Fikirlər başqa yerdə. Bəlkə elə bu dağınıqlıq dayanır kökdə. Sakin dur, bilirəm danışmırsan. Fikirlərinin səsi gəlir qulağıma, düşünmə. Məni çatdırmaq istədiyin yerdən oyuna göndərmə. Çatanda xəbər elə fikirlərindən düşünmə. Çətindir yaşamaq hisslər burulğanında. Soğurub aparmasa yaxşıdır bizi nüvəyə. İtib batıran bu məişət yarğanında. Gecələr pərvanə, gündüzlər güvəyə. Və nə qədər çətinmiş dayanmaq ayaq üstə. Günü gündən suallar iti, bədən süst. Fikirlərim məndən daha ağıllıymış. Qoyası olsaz mənə yox, onlara qoyun üst. Bu trik